Siz xeyir olsun, gününüz xeyirli, uğurlu olsun. Dostlar, demək bugün taksi işləyəcəm. Saat 5:25 dəqiqə. Demək, işlədiyim taksi şirkətləri hələ ki, yəni hələ ki yoxlama məqsədi ilə 99.33 Bolt, Uber olacaq. İstiqaməti belə deyək də, hələ ki bilmirəm hansı istiqamətə, amma Biləcəri qəsəbəsi tərəfdə idim. Buradan fikirləşdim ki, açım sifarişi, görüm hansı istiqamətə sifarişlər olacaq. Allah ruzumuzu, bərəkətimizi versin. Bismillah. Və dostlar, ilk sifarişim Bolt şirkətindən gəldi. Şamaxinkada Mayın yaşayış mərkəzindən eyni vaxtda uzun bir sifariş verdi. Uzun sifariş imtina edirəm Uber'dan. Bolt sifariş verdi. Gedim görüm müştəriyə hara gedir. Budur dostlar, ilk sifarişimi gətirdim. Mayın yaşayış mərkəzindən Hüseyin Cavid parkına, elmlərə 2.38 qəpiydi. Müştəri 3 manat verdi. İlk sifarişim 3 manat oldu. Keçək görək növbəti sifarişlər nə olacaq. Dostlar, elə biraz tərpənmişdim. Vergilər Nazirliyinin arxasından bir sifariş verildi. Müştəri də adın yazıb nağd. O qədər taksilər kartla getməyib ki. Çox maraqlı bir xoşum gəldi bu belə bir şeydən. Görək müştəri hara gedir. Çatın müştərini götürüm. Sonra hara gedəcəyini və nə qədər yazacağını sizə məlumat verəcəm. Demək, dostlar, bu sifarişimdə elədə 2 manat 30 qəpik. Müştəri elmlərdən vergilər nazirinin arxasından 3-cü mikrorayon dairəsinə gəldi. İndi sonlandıraq. Birazdan ucu saat 5-dir, 6-ya işləyib. Çaspiklər başlayacaq. Görək çaspiklərdə iş nə cür olacaq. Budur dostlar. Sifarişi yetirdim, sonlandırdım. Bolt şirkəti gənə 3-cü mikrorayon dairəsindən biraz səhər tərəfə, cəmiyyə tərəf gedən yerdən bir sifariş verdi. Gedə görə müştəri ara gedir. Dostlar, demək, sifarişi çürtdüm. 1 manat 60 qəpik elədi. Özbəkləri idi. Özbəkistandan gəlmişdilər qonaqlar. Sağ olsunlar, elə 1 manat 60 qəpik də verdilər. Sifarişi dayandırıram, dostlar. İndi mənə Sumqayıta sifariş verdi. Çox güman ki, Uber verdi. Gedim müştəri görüm haradadır. Müştəri səhv eləməmsə arxa tərəfdə küçədədir, Delfinariyədədir. Gedim görüm nə qədər yazacaq. Budur, yenə görsünüz Uber dediyim kimi. Uberin müştərisi siftaforda dayanmışdım, sifarişi imtina elədi. Yəni Uberdir, Boltdur, bu müştərilərindən bundan artıq işini gözləmirəm. Bəyənmirsiniz, bax dostlar, mənim dediklərimi bəyənmirlər. Yazırlar mənə komentariyalarda ki, 99-u tərifləyirsən, Uber, Bolt pisləyirsən, 99-un getdiyi kilometrəcə az verir, çox verir. Dostlar, 99.33-ün 91.11-in müştərisi, sən getməsən, zəng eləməsən belə, 5 dəqiqədə geciksən belə sənə gözləyir, başqa taksiyə minib getmir. Burada gəlirsən, buna görə yol işıva atırsan, gəlirsən. Gəlsən, siftaforda çatı-çatıda dayanırsan, bir 1 dəqiqədə 10 saniyə, siftaforda nə olur, o da 40 saniyə olur da. 40 saniyə siftaforda dayanırsan, görsən ki, imtina elədi. Özünüz gördünüz deyəndə, kontaktomun qabağındaydım Tiblisqədə, Həsən Əliyev küçəsində. Müştəri də Semaşqanın arxasındakı binadaydı. Siftaforda 1 dəqiqə, oranın siftaforu 48 saniyə yanırdı, 50 saniyədə 48 saniyə. 48 saniyə heç dayanmadı, mən imtina elədi sifarişdən. Nə bilim, Allah xeyrim versin. Gedim bu sifarişi də görəm, nə deyir. Dostlar, yenə bax Uber. Uber, bax Uberin sifarişi, görürsünüz. Müştəriyə gedirəm, siftaforda dayanıram, imtina elədi. Yəni, belə baxıram ki, uşaq, bilsiniz nəyəcəm? Adresə çatmamış vuracam ünvanda, gedişə başla vuracam.
gelişe başla vuracağım, koy belə gelişe başla vuracağım, koy gözləsinlər, koy gözləsinlər, başqa taksi sifariş eləyə bilməsinlər. Mən ən alternativ variant budur. Gedək, yenə Tbilisi-dən sifariş verdi, gedək görək hara gedir müştəri. Tbilisi sifarişi yenə atqaz elədi. İstədim, müştəriyə zəng elədim, müştərinin nömrəsini götürdüm qabaqçıdan. Elə bir yestojin hazır saxladım, istədim qabaqçıdan zəng eləyim. Eləmədim, amma atqaz elədi, təzdən şey elədim. Qaraşa zəng elədim, amma axır sözümü dedim ki, görsən gələm, deyilmişdir, deyirəm qardaşım, üçün kuruqundayam. Kuruqdan üzü Tbilisi şeyə, papanın tərəfi gəlib, oradan Tbilisi-yə dönəcəm. Nəyəsə uzatmadım, elə həmin istiqamət dedim, yaxşı ki, bu Tbilisi-də Bolmart var da, Bolmartın arxasından sifariş verdi, gedim görüm, indi müştəri hara gedir, nə gedir. Siz elə indi vuracam, görüm hara gedir, onu göstərsin mənə. Badamda da albalı Oxford məktəbinin yanına 2 manat 50 qəpik. Yenə yaxşıdır ki, biraz yol bu yol, çift-çapsız yoldur, Qələbənin dairəsindən, Qələbənin kuruqundan gedəcəm. Gedim patandarda çatım, çatandan sonra Uber-i, Bolt-u bağlayacam. Çalışır, yox, Bolt-la işləyəcəm, əgər kafsiyyətlər yuxarıcı. Deyirlər ki, çaspiklərdə Bolt yaxşı yazır. Görüm nə sifariş olacaq, necə olacaq. Demək, dostlar, gətirdim müştərini çürtdüm. Yaşıl ada uşaq baxçası var. Tbilisi-də. Tbilisi-də deyir ki, belə deyir də, Tbilisi-yə yaxın yerdə də Bolmartın arxasında. Müştərini ora gətirdim, oradan gətirdim Oxfordun qabağına. Oxfordun qabağını gətirəndə 2 manat 50 qəpik elədi. Müştərilər yaxşı müştəridir, 3 manat da verdilər, çox yaxşı müştəriləri idi. Yəni, başa düşürdülər ki, taksi 2 manat 50 qəpik çox ucuz yazır. Amma prosto dedi, imkanımız buna çatır verir. 3 manat verdilər. Bunlar gətirəndə bir dənə sifariş elə yolun üstündə həmin bir yaxın yerdən bir dənə sifariş verdi. Yaxın demək olar ki 2 kilometr məsafədədir. Mən bu sifarişi imtina eləyəcəm. Çox güman ki imtina eləyim, görək növbəti sifarişi hardan verəcək. Sifarişi imtina eləmək istəyirdim. Müştəri dedi ki qardaş, bayaqdan taksi elə özü mənə zəng elədi imtina eləyən vaxtı. Dedi ki, qardaş, bəs bayaqdan taksi gözləyirəm. Demək olar ki, 5-6 dəfə zakaz eləmişəm. Bura biraz içəri tərəfdəyəm. Yaxınlaşan yoxdur. Xahiş edirəm. İmkan daxilində sən gəl də. İndi gedim sifarişi götürüm. Bu benim sifarişidir. Görək nə qədər yazacaq və hara yazacaq. Demək, müştəri deyəcəm belə elə aşağı düşürmüş. Evdən aşağı gəlirmiş. Yaşlı adamdan idi. Sağ olsun. 1 manat 10 qəpili yazdığı yerə, 1 manat 10 qəpili yazdığı yerə 5 manat pul verdi. Sağ olsun belə müştərilər, var olsun belə müştərilər. Həqiqətən də adam baxanda ürəyi açılır belə müştərilərə. Yəni pul səbəbindən yox ha, insanlıq səbəbindən. Elə gələ olduğum yerə yaxın bir yerdən Uber sifariş verdi. Amma mən ucə petrolun qabağındayım, gərək heç mən buradan düşüm aşağı, dönüm, tezdən qayıdım. Demək dostlar, müştərini gətirdim, düşürtdüm İsir Plazanın yanına, Targov tərəfə. Düşürtdüm, eyni vaxtı Bolt dozu açdım. Boltda da həmin istiqamətdə, belə deyə, biraz qabaqda, İsir Plazadan biraz qabaqda sifariş verdi. İndi gedirəm o sifarişi icra eləməyə, gedim müştəri görüm hara gedir. Sonra sifarişi sonlandıracağım. Yəni sifarişi çəkilişi sonlandıracağım. Onu da xatırladım ki sizə dostlar, Oxford məktəbinin qabağından İsir Plazanın yanına gətirdim müştərini. İsir Plazanın qabağına gətirdim müştərini. 2 manat 10 qəpik yazdı. Kartla sifariş idi. Axırıncı sifariş 2 manat 10 qəpiyə gəldi. Görsünüz 2 manat 10 qəpiyə gəldi. Kartla sifariş idi. Sağ olsunlar, yenə də belə deyək də müştəri düşəndə çay burada qoydu. Demək dostlar, Targovun İsir Plazadan biraz qabaqda
bu Beynəlxalq Bank tərəfdən. Orada müştərini götürdüm, gətirdim qış parkına, xaricilər idi. Elə çata-çatda bir dənə sifariş verdi. Bu sifariş oldu 2 manat 20 qəpik. Elə 2.20-də verdilər. 2.24 idi, 2.20-də verdilər. Elə olduğum yerdə bir dənə sifariş verdi, atdı üstümə, qoy müştəriyə zəng eləyim, görür müştəri ara gedir. Deməli, dostlar, bir sifariş də gətirdim. Qış parkının yanından, Nərmanov heykəlinin yanına. 2 manat 8 qəpik idi, müştəri elə 2 manat verdi. Nə demədi ki, 8 qəpiyim yoxdur, nə heç nə. Bugünlük bu qədər dostlar, çox sağ olun. Bu videomu burada sona yetirirəm. Çox sağ olun dəstək olduğunuza görə. Hər kəsdən xahiş edirəm, kanalıma abunə olsun. Növbəti videolarım tez-tez gələcək. Taksi fəaliyyətinlə, maşın satışı ilə və maşın Plus 29 haqqında təmir və bilmədiklərimiz. Sağ olun dostlar.